Mən bu veriş hazırlaşanda, mən bu verişdə qoyulan sualın cavabını özüm də bilmirdim. Açıq deyicəm. Bunun da əsas səbəblərindən biri odur ki, hələ biz Sovet dövrünün fikirləri ilə yaş yaşayan insanlarımız var. Qismən Sovet dövrünü görmüşük, qismən hardası nələr isə düşünülür. Amma yeni nəsil daha praqmatik və daha ə, inamla gəlir və mən düşünürəm ki, birinci növbədə onlara şərait yaratmaq lazımdır. Bura gəlməmişdən öncə çox maraqlı bir həyat hekayəsi ilə rastlaşdım. Çox e, kifayət qədər gənc. 19-20 yaşında bir gəncdir. Azərbaycanın e, Tərter bölgəsində yaşayır, kənddə. Və bu çox gözəl kombayn sürür. Və hətta o qədər yaxşı sürür ki, və peşəkarcasına sürür ki, bunu insanlar, fermerlər və sairə dəvət edirlər. Ki, Ə, çağırırlar həmen mövsümdə, biçin mövsümdə və sərvesə. Bu kombayni çox ustalıqla istifadə edir və o həmen o yaxşı da pul qazanır və pulu bilmir harə xəstəsidir. Çünki bütün gün işdədir, sözünə sən mənasında. Və o özünə bir ev tikib özü öz üçün artıq bu yaşında. Və məsəl üçün o heç bahalı telefon dəstinmə lazım deyil. Yəni orada hər də işdirəcəkdi ona, amma çünki heç onu istəmirdi amma geyimlər də alır. O geyimləri bəlkə də toylara falan gəldəndə geyinirdi. İndi toylar da yoxdur. Heç onu da geymir. Yəni həqiqətən bu işə özünə əsirdir. Amma məsələ on da deyil. Məsələ onun ə, yanaşmasındadır ki bu öz gücünü səfərbər edib və bu işdə seçilib. Artıq bu yaşda onun haqqında yazırlar mətbuatda, qəzetdə vəsait. Çünki maraqlıdır, zəhmətkeşdir. Öz zəhməti ilə bunu əldə edib və mümkündür. Bax, əsas məsələ odur ki, mümkündür. Demə, insan hardasa öz yerini axtarıb tapmalıdır. Bu çətin olur. Hər bir insan buna qadir deyil. Hər bir insan öz daxili enerjisini, gücünü, potensialını düzgün qiymətləndirib və real resurslardan istifadə etməyə bacarmır. Əslində bazar iqtisadiyyatının həm də əsas qanunlarından biri budur ki, sən bazara heç kimin çıxartmadığı məhsulu da çıxarda biləsən. İntelekt dövründə bu daha asandır. Həm eyni meyvəni və yaxud da tərəvəzi becərib gətirə bilər. Amma kiminsə beyninə gəldi ki, nəyisə nə ilənsə nə cəlağ eləsən fərqli bir meyvə çıxarsın. Bax o artıq fərqli yanaşma idi. Eyni resurslar, eyni imkanlar və eyni şəraitdə amma fərqli yanaşa bildi. 21-ci əsr, yəni yeni sənaye inqilabı həm də onu tələb edir ki, biz fərqli yanaşa bilək. Fərqli yanaşmaq üçün də əlbəttə ki, təhsilin böyük önəmi var, dünya görüşünün böyük önəmi var. Və indi dünya çox balacalaşıb, informasiya baxımından da rahatlaşıbdı. Amma ə, heç kim hələ istedadı, qabiliyyəti qırağa qoymır. Məsələn orasındakı biz həm də çalışmalıyıq ki, özümüzdən sonra kimlərəsə dəstək verək, gücümüz çatən qədər. Qəribəsindədir ki, çətinliklə, əziyyətlə müəyyən mənsəbə gəlib çatan insanlar öz ardınca kiminsə gəlməyini dartıb gətirməyini əvəzinə əllərini kəsirlər, üzülürlər. Və dünən çətinliklə, tələbəliklə çətinliklə iş qrupu, biznes quran adamlar bu gün 9 saat insanı işlədir və əvəzinə çox cüzi şəkildə maaş verir. Amma o pulu ilə evinin hasarını 7 metrə çatdırır və yoxsa maşınlarının sayını artırır və yoxsa başqa bir şey edir. Çox qərbəd. Bu necə məntiqdir və bu necə vicdandır? Bu maraqlıdır. Biznesmen, iş adamı fəaliyyət müstəvisində pul qazanmalıdır da, çox gözəl, komfortlu həyat yaşamalıdır. Biz buna əleyhinə deyilik amma kiminsə haqqına girmək şərti ilə deyil. Kiminsə ə, alın tərinin ucuz qiymətləndirməklə deyil. Bax bu münasibətlər dəyişməlidir. Və ümumiyyətlə insan özü öz daxilində olan məsələləri həll etməlidir və həll etdikdən sonra artıq böyük bir yola başlamalıdır. Bir çox hallarda biz yola çox gec başlayırıq bax o da əsas şərtlərdəndir. Biz çox gec ailə və müstəqilliyə eldi eləyirik. Biz çox gec ümumiyyətlə bu barədə düşünürük. Tələbəyəm, sonra baxarıq. Universitetdə təzə qurtarmışam, sonra baxarıq. Askeraydan təzə qayıtmışam, sonra baxarıq və bir də gördük ki, baxa-baxa gəldik, çatdıq 30-a, artıq resurslar o deyil, imkanlar o deyil və məşhur ifadə günəş altında bizə yer yoxdur. Günəş altında yeri lap əvvəldən müəyyənləşdirib, planlaşdırıb, hədəfə doğru getmək lazımdır. Bu da əhəmilidir və bir daha biz uşağımızı hazırlığa universitetə hazırlamaq üçün nəbirin müəllim yanına filana göndəririk və buna pul xərcləyirik, amma həyata öyrətmək ətrafında, həyata alışdırmaq ətrafında az düşünülür. Bax məncə biz bunu da düşünməliyik. Görüşərik.